Gözlə Paşinyan, gəlirik. Müharibənin ilk günündə könüllü olaraq ön cəbhəyə yollanan Şamo Kərimovun hərbi komissarlıq önündə düşmənə ultimatumu belə olub. Sözlərinə sadiq qalıb. İştirak etdiyi döyüşlərdə illərdən bəri içində böyütdüyü vətən sevgisinə və qisas hissi ilə düşmənə aman verməyib. Kərimov Şamo Elmənoğlu 1987-ci il tarixində Cəlilabad rayonu Maşlıq kəndində anadan olub. Qubadlı istiqamətində düşmənin müqavimətinin qırıldığı gündə şəhid olub. İndi ailədə şəkilləri, hərbi geyimi, diplomları və idmançı olaraq aldığı medallar onlu günləri xatırladır. Bütün vətən övladları kimi Şamo da müharibəyə yollandığı ilk gündən anasına şəhid olsan başını dik tutarsan istəyini bildirmişdi. Çünki hər kəs bilirdi ki, 30 illik həsrətin son qoyulacağı, vətən torpağının bizi gözlədiyi bu tarixi dönəmdə iki yol vardı, ya şəhidlik, ya qazilik. Şamonun valideynləri böyütdükləri oğullarının məhz bu yoldan birini seçəcəyini, onun vətənpərvərlik hissinin hər zaman güclü olması ilə də izah edirlər. Mənim oğlum vətənpərvər idi. Vətənini, elini çox sevər uşaq idi. Uşaqlıqdan vətənpərvərliyi bilinirdi. Bütün şəhid analarına səbir diləyirəm. Allah bizə səbir versin. Bu cür oğulları yetişdirdiyimiz üçün Allah prezidentimizə can sağlığı versin. Nə deyə bilərəm? Mənim oğlum çox hünərli uşaq idi, vətənpərvər uşaq idi. Hələ uşaqlıq vaxtlarından vətənpərvərliyi bilinirdi. Heç bir dənə şey xatırlayıram. Getdi yoldaşının zil ağacında qarağını bağladı. Dedi bu uşaqlar, bu sən ana başı uca tut. Başı uca tut, narahat olma. Yoldaşına dedi, əgər mən şəhid olsam, buradan heç yana getmirsən. Atamı, anamı da sənə tapışırım. Ailəsini vətən qədər sevən, lazım gəldikdə vətənini ailəsindən də üstün tutan Şamo, övladını bu vətən üçün əmanət qoyaraq şəhidliyi qəbul etdi. Ömür gün yoldaşı son xatirəsini bölüşür. Yoldaşım gəldi, dedi ki, mən əsgər gedirəm. Gedirəm ki, özüm yazdırmışam, bir könüllü yazdırmışam, bizim də xəbərimiz yoxdur. Yazdırıb, hamımızla görüşdü, məni apardı, nəzəri bağladı orada, İncil ağacına dedi ki, ailəmlə sənə Allaha, sizi Allaha, ailəmi də sizə tapışırıram. Ölümündən sonra Şamo Kərimov Cəbrayıl, Qubadlı döyüşlərinə görə vətən uğrunda medalları ilə təltif edilib. İlk növbədə demək istəyirəm ki, qardaşım əsir qəhrəmandır. O, vətən uğrunda canlılardan keçənlərdən biridir. Həmişə deyərdi ki, mənim gedişim başqa cürdür, amma gəlişim bir başqa cür olacaq bacı. Sən mənimlə həmişə fəxr eləyəcəksən, gürür duyacaqsan. Ən ali mərtəbəyə ucalmaq, ən ali zümrəyə ucalmaq onun çoxdankı arzusu idi. O, çoxdan istədiyi arzusuna çatdı. Qələbə bizim nə olacaq? Həqiqətən də sözün tutdu. Allah onu rəhmət eləsin, həməşə də istəyirdi, uzalarda olsun, həməşə də uzalarda elədi Allah onu. Lalə Əliyeva, İlqar Mustafayev, Dünya TV.